Cəhöz dövlətləri arasında məhsus Yanvarı 21 yanvarın 2021-də rəsmi müqavilə imzalandı. Rəsmi müqaviləsinin şərtlərinə görə Qürçaydan cənubda yerləşən Xəzəryan vilayətləri Cəhöz dövlətinə, Cəhvə dövlətinə qaytarıldı. Cəhvələr bu yerləri Osmanlıdan ayırmayacağını vədd etdilər. Cəhöz dövləti arasında rus tacirlərinə güzəllü şərtlə təqdim edildi. İzətin üçün təşəkkürlər. Ha, de Nöbəti, ə deməli növbəti Fikirməşə müqavilə haqqında fədayə qabiliyyəti. Nadir Xan hərbi uğurları, hərbi uğurları xalq arasında onun nüfuzunu qaldırmışdı. Bu isə Səfəvi taxtında eyləsən ikinci dəfə Nadirə çox nərahət eldildi. Nadir Xan Xorasan'da olanda ikinci dəfə məsələ xalq arasında nüfuzunu qaldırmaq üçün Osmanlılara qarşı hərbi əməliyyatları özü rəhbərlik etməyə qərarı aldı locking off irəvand bəhənnədən yaxınlığında dağıl ittifirlər verərək məğlubiyyətə uğradı. Osmanlılar təbiliyi indən tutub fikirməşə həvləndəmə və uyğunla əlaqələndirdilər. Çatın çətin vəziyyətə düşən ikili tarmaşık Osmanlı dövləti ilə sülh danışıqlarına başlamağa məcbur oldu. 232-ci 16 yanvar fermanşafta suq müqaviləsi imzalandı. Bu müqaviləyə əsasən araz dənizində şimalda olan Azərbaycan əraziləri üzərində Osmanlı hakimiyyəti saxlanıldı. Ara sayı səhər halına çevrildi. İzaddiyiniz üçün təşəkkür edirəm. Şəncə müqaviləsi haqqında məlumat Gəncə müqaviləsi 1735-ci il martın 21-də Rusiya ilə Şəfəvi nümayəndələri arasında imzalanmış müqavilədir. Bu müqavilənin şərtlərinə əsasən, rus qoşunları Xəzər sahili vilayətləri tamamilə tərk etməli və burada əvvəlki inzibati idarə üzru bərpa olunmalıdır. Gəncə müqaviləsi Rus tacirlərinin Şəfəvi ərazisində sərbəst və gömrüksüz ticarət imtiyazlarını bir daha təsdiq etdi. İzlədiyiniz üçün təşəkkürlər. çırtlanan daad müqavilə haqqında Hı -hı. İstanbul müqaviləsi İstanbul müqaviləsinin adı İstanbul müqaviləsi imzalama tarixi 1724-cü Ekranı, ekranı paylaş. Hə. Ta imzalama tarixi 1724-cü ildə, məkan İstanbul, tərəflər Rusiya və Osmanlı arasında. İstanbul müqaviləsi 1724-cü ildə İstanbulda Rusiya ilə Osmanlı dövləti arasında imzalandı. Müqaviləyə əsasən Osmanlı tərəfi Rusiya-ya Rusiyanın işğal etdiyi Xəzər boyu əyalətləri Russiya ilhaq etməsini təsdiq etdi. Russiya tərəfi isə Xəzər boyu torpaqlar istisna olmaqla Azərbaycanın böyük hissəsinin Osmanlı dövlətinə çatmasını qəbul etdi. Şirvan Osmanlıların himayəsi altında Hacı Davudun başçılığı ilə yarım müstəqil xanlıq elan olundu. Mhm. Peter Vukun qəzəbində olmaz bu yərsən. Peterburg müqaviləsi haqqında danışmaq. Peterburg müqaviləsi. Cən hakim dairələri 1723-cü ildə Peterburq'da səfəvi dövlətinin elçisi İsmail bəyi şahdan icazəsiz xə Xəzər sahilə ərazilərin Rusiyaya ilhaq edilməsi barədə müqavilə bağ bağlamağa məcbur etdilər. Rusiya əvəzində Safavi şahın öz hakimiyyətini qorumaq üçün hər, hər, hərbi yardım göstərməyi övstəsinə götürdü. Çax ikinci təhməsin müqaviləsinin şərtlərini tanımadı. Bununla belə 1722-1723-cü illərdə Azərbaycanın Xəzər sahil torpaqları Rusiya tərəfindən işğal edildi. Nəbər müqaviləsi Emil buyur. Nəbər müqaviləsi Emil. Na müqavilə. Na bir müqaviləsi, müqaviləsi 1727-ci ildə Şamaxı yaxınlığında Rusiya və Osmanlı arasında bağlanmışdır. Tərəflər bu müqaviləni aralarında sərhəddi müəyyən etmək üçün imzaladılar. Sözləşməyə görə Cavad, Salyan, Niyazabad, Lənkəran, Astara, Q Qızılağac və Talış dağlarının bir hissəsini tutdular. 1728-ci ildə isə ruslar Quba və Təngəniyi tutdu. İzlədiyiniz üçün təşəkkürlər. Aha. Xəstənənin kəlidəyə dayandırdıq.